Milli qəhrəman Çingiz Qurbanovun 40 mərasimi onun adını daşıyan küçədə təşkil olundu. Müdafiə naziri Zakir Həsənov, Müdafiə nazirinin birinci müavini Nəcməddin Sadıqov və Qusar rayon rəhbərliyi əvvəlcə ümummilli lider Heydər Əliyevin Qusar şəhərindəki abidəsini ziyarət etdilər. Sonra şəhidlər xiyabanında Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin, o cümlədən milli qəhrəman Çingiz Qurbanovun xatirəsi ehtiramla anıldı. Milli qəhrəmanın izdihamlı 40 mərasiminə müxtəlif təşkilat və qurumların əməkdaşları və rayon ictimaiyyətinin nümayəndələri qatıldılar. Milli qəhrəmanın xatirəsinə həsr olunan Abdulla Qurbaninin müəllifi olduğu Çingiz Dastanı kitabı ictimaiyyətə təqdim olundu. Əgər Azərbaycanda belə qəhrəmanlar varsa, bu Azərbaycan bütün dünyaya Azərbaycan nümayiş elədi ki, biz qəhrəman millət. Və biz Ali Baş Komandan başda olmaqla torpaqlarımızı azad edəcəyik. Azərbaycan ordusunun əskəri Çingiz Salmanoğlu Qurbanov 2016-cı il dekabrın 29-unda Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Qrupunun təxribat pozuculuq fəaliyyətinin qarşısını alarkən baş vermiş döyüşdə şəhid olub. Prezident İlham Əliyevin tapşırığına əsasən, adiyyatı dövlət qurumları tərəfindən beynəlxalq təşkilatlarla birgə görülmüş tədbirlər nəticəsində onun nəşi fevralın 5-də qarşı tərəfdən alınıb. Cənab Nazir, atama qardaşım haqqında kitab təqdim elədi. Kitabın adı Çingiz Dastanıdır. Təşəkkürümü bildirirəm ki, yazanlara Çingizin həyatı ilə bağlı, hərbi xidmətlə bağlı yazdılar. Unudulmayacaq heç vaxt. Əks tərəf, qarşı tərəf qoy əmin olsun ki, Azərbaycan dövləti işğal altında olan torpaqlarını azad edəcək. Xalqımız həmən torpaqlara təzdən sahibliyi eləyəcək. Xalqımızın və şəhidlərimizin ruhunun neçə illərin intizarına son qoyulacaqdır. Məclisin belə yüksək səviyyədə keçirilməsi gənclərimizə bir ruh yüksəkliyi yaradır. Bugün hər bir gənc, hər bir mülki vətəndaş Çingiz Qurbanovun yolunu davam etməyə hazırdır. Prezident İlham Əliyevin sərəncamına əsasən, Azərbaycanın ərazi bütövlüyünün qorunub saxlanılmasında xüsusi xidmətlərinə və döyüş tapşırığını yerinə yetirərkən göstərdiyi şəxsi igidliyə görə əskər Çingiz Qurbanova ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Qusar.